Hər zaman haqsızlığa qarşı mübarizə aparan, vətəndaşlarını qorxub çəkindiyi məmurların rüşvət və korrupsiya maxinasiyalarını ifşa etmiş bloger Mehman Hüseynov bu günlərdə yenə hər kəsin diqqət mərkəzindədir. Ona görə yox ki, anası əsl qəhrəman Ana Firəngiz xanın dünyasını dəyişdi. Ona görə ki, hakimiyyət bu cür həssas anda öz mövqeyindən əl çəkmədi. Və Mehman Hüseynova son sualçıdır zərbəni vuraraq, onu anasının son nəfəsində belə zamiliyə buraxmadı. Bütün bunlara baxmayaraq, Mehman Hüseynov yenə öz soyuqanlığını saxlayıb, heç də məğlub olmadığını, sınmadığını onu sevənlərə göstərərək, hər zaman olduğu kimi cəsarətli çıxışlar ilə seçildi. Qardaşlarının bir orduya, digər bir xaricə sürgün edilib. Biri isə həbsdədir, deyə Mehman Hüseynov mübarizənin sona qədər davam edəcəyini və bugünə qədər korrupsiya, rüşvətxorluğa və məmur özbaşınalığa qarşı apardığı mübarizəni əhatə dairəsini genişləndirəcəyini bəyan etdi. Eyni zamanda dəfn mərasimində iştirak edən siyasətçilər, jurnalistlər və digər ictimai xadimlər də öz çıxışlarında bildirdilər ki, bu hakimiyyətin Hüseynovlar ailəsinə qarşı mənəvi terror olur. Dəfn mərasimində çıxış edən Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbər Hüseynovlar ailəsindən baş vermiş faciənin təbii faciə olmadığını mövcud rejimin törətdiyi faciə kimi dəyərləndirilib. Bu rejimin yarattığı bir faciədir. Amma inanıram ki, istər Mehman, Emin qardaşları, istərsə də dəyərləri paylaşan insanlar bu mübarizə apararkən bu ağırlıqları dərk edərək mübarizə qoşulublar. Bugünkü dəfn mərasimində də minlərlə insan iştirakı bir qarşılıq edir. İnanıram ki, bu insanlar sona qədər haqq qədərət olunca dinç mübarizələri davam etdirir. Ölkədə haqq qədərləti, demokratiyanın bərqərar olmasına nail olacaqlar. Allah anaya rəhmət edəsin, Eminə və digər yaxınlara da güc qüvvə versin, səbəb versin, zəlaya dözə bilsin. İctimai xadim Aslan İsmayılov isə hesab edir ki, xəstə vaxtı Mehman Hüseynovun anası ilə görüşünə icazə verilməməsi nəinki qanunsuzluq, hətta vicdansızlıqdır. Daxili qaydalara görə o penitensiar xidmətin rəisi belə hallar olanda qərar qəbul edir və qərar qəbul etməlidir. Mən hesab edirəm ki, məsələn, yəni bunu bu barədə fikrimi dəfələrlə bildirmişəm, Facebook səhifəsində, sosial şəbəkələrdə də yaymışam. Mehmanın xəstə anasının üzərinə, üstünə gəlmək, vidalaşmaq, buraxmamaq, bu nəyəcə qanunsuzluq, vicdansızlıq, bu insanlığa sığmayan bir haldır. Mənə məsələn, əgər onu anası ilə vidalaşmağa buraxıb, qəbir üstə buraxmasalar, o az faciə olardı. Nəinki ananın son nəfəsində balasını görməsinə icazə vermədilər. Xural qəzetinin baş redaktoru Əvvəz Zeynallı isə Mehman Hüseynovun anasının son günlərində görüşünə buraxılmamasına hakimiyyətin vicdanına yazılmış qara ləkələrdən biri kimi xarakteriz edib. Mehman Hüseynovun və Emin Hüseynovun analarının Firəngiz xanımın vəfatı münasibətindən bunlara başsağlığı verirəm. Və bu hadisə öldürdüyündə yenə də Azərbaycan siyasi məhbuslarının tarixində, Azərbaycanın məhkumlarının tarixində önəmli hadisələrdən biridir. Həm də bu ona görə qabardı ki, Mehman Hüseynova anasının ağır durumlarında, son günlərində onu ziyarət eləmək üçün icazə vermədilər. Bu da hakimiyyətin vicdanına yazılan çox qara ləkələrdən biridir, elə də qalacaq. Məncə, Mehmanı müəyyən müddətə həbsdən buraxmaq da onun o məsələni yumur, yəni bu ləkəni yumur. Amma maraqlıdır ki, bu siyasi məhbusların tarixində ilk dəfədir ki, bir neçə saatlıq məhkum buraxırlar. Yəni, Qaradağdan o uzaqlıqda yerdən bura mehmanı buraxıblar 3 saatlıq, 4 saatlıq. Biz bugün gözləyirdik ki, bugün buraxmayacaqlar, amma yenə şükür ki, yenə buraxdılar, amma məndə olan məlumata görə yenə də axşam saat 10-da qaytaracaqlar. Yəni, bu bir baş pozuqluğun, bir sistemsizliyin əlamətidir. Cəzaların icrası məcəlləsinə görə dustağı bir neçə saatlıq buraxmaq olmaz. Yalnız bir neçə günlük buraxmaq mümkündür. Yəni, hətta özləri belə, bax, bu vəziyyətdə belə qanunları pozurlar. Amma bütün hallarda bu hadisə çox acı bir hadisədir. Və hakimiyyət gərək ki, belə məsələlərdə çox həssas olsun. O xəstə məhbusların buraxılmasıdır,
xəstə məhbusların yaxınlarını, xəstə olanda onların yanına buraxılması məsələsində məncə siyasətə yenidən baxılmalıdır. ANTV kollektiv olaraq Hüseynovlar ailəsinə dərin hüzündə baş sağlığı edirik. Allah rəhmət eləsin.